istifadə etməklə qərar verən tərəflərə müsbət təsir etmək. By using all the humanitarian tools to impact those who are the decision makers. Bax, elə hal-hazırda ki, bu situasiyada biz bu humanitar diplomatiyanın alətlərindən istifadə edirik. At this current situation, we are using this humanitarian diplomacy tools. Və gələcəkdə insanların birliyini görəndə siyasətçilər də bu prosesə baxıb müsbət addımlar atacaqlar. And in the future, when politicians see the union of the nations, union of the people, they will make a positive step. Bizim ən böyük arzumuz odur ki, bəs bu missiyanı biz yerinə yetirəndə hər iki tərəfdən, hər iki ölkə sülh müqaviləsinə imza atsın və biz çox sevinərik ki, buna səbəb biz olduq. Və humanitar diplomatiyanın qələbəsi burada özünü çox gözəl bir göstərə bilərdi. Our biggest aim is to see this positive impact on it. We want both of the sides to come together and to live in peace and to be in peace. And of course we would be so happy if we will be the mediator in this process. Və indi bir addəyə gələk, təsəvvürünüzə gətiririz. Now just imagine for 1 minute. Bizim humanitar yardımları erməni əsilli Xankəndi nümayəndələri qəbul etdilər. Let's just imagine that they accepted our humanitarian aid. Those, Armenian residents residing in Xankəndi. Bizim işçilər, bizim könüllülər getdilər orada, o insanlarla görüş keçirdilər, evlərinə girdilər, söhbət etdilər. Our staff and volunteers, they visited them, they visited their communities, their houses, they were their guests. Maşınlar keçdi Ağdam-Xankəndi yolundan. Bizim prezidentin köməkçisi elan eləmişdi ki, əgər Ağdam-Xankəndi yolundan humanitar yardım keçsə, 24 saat ərzində Laçın yolu da açılacaq, Beynəlxalq Qızıl Xaç Komitəsinin orada yardımlarını keçirmək üçün. If the cars were allowed, also the president's assistant, Mr. Hacıyev, he also mentioned that if they allow our cars, if they allow our convoys, they will also açacaqlar dedi deməli Laçın. That Azerbaijani side will open the Laçın corridor in 24 hours. Və təsəvvürünüzə gətirirsiniz ki, oradakı olan o ərzaq deməli ehtiyacları ödənilir 40 ton unun hesabına. Imagine that humanitarian needs are answered with this aid that we carry. İkinci Laçın yolu açılanda 24 saatdan sonra Qızıl Xaç Komitəsinin də yardımları ora gedir. After Laçın corridor is open, ICRC's aid is also transferred. This is the second one. Bizim orada olan erməni əsilli vətəndaşlarımızla diyaloq başlayır və vasitəçi biz oluruq. The dialogue with our Armenian residents there is started and we are the mediators. Və siyasətçilər baxıb qərar verirlər və sülh müqaviləsinə imza edirlər. Bu mənim fantastik, ideal bir arzumdur. And the politicians look at the situations and they positively decide. Of course, this is like this fantastic idea that I have. It's like a dream. Amma ümid eləyək ki, bunu həyata keçirmək mümkündür. Let's hope that we will be able to achieve this dream one day. Do you think that the Geneva's Convention is still respected, as we saw in recent years so many international conflicts where international humanitarian law was not fully respected, and there are some pessimist, critical voices also heard in the ICRC in Geneva that the Geneva Convention and the international humanitarian law does not get the respect it deserves, and it is too many times violated on the ground. So what's your general idea about this? Is there a tendency or is there direction? Siz nə düşünürsünüz? Ceneva konvensiyaları sizcə hələ də hörmət olunurmu? Çünki son zamanlarda bu baş verən beynəlxalq münaqişələr, eyni zamanda daxili münaqişələr
biz çox eşidirik, hətta Cenevadan da eşidirik ki, tez-tez eşidirik bu xəbəri ki, bəs Ceneva konvensiyalarına hörmət olunmur, çox Ceneva konvensiyalarına, belə deyim, zərbələr olunur digər tərəflərdən. Sizin ümumi ideyanız nədir? Yəni, mən bunu eşitmək istəyirəm, bu vəziyyətlə bağlı. Bu sualın iki istiqamətdə cavabı var. Birinci istiqaməti ondan ibarətdir ki, ölkələr özlərinə biraz hörmət edib, ikili, üçlü, dördlü standartlardan əl çəkməlidir. This question has two directions of answer. The first is that countries should respect themselves and they have to stop doing ikili, üçlü standartlar dediniz. İkili standartlardan əl çəkməlidir. Yes, so they have to stop the double standardization. İkinci istiqamət ondan ibarətdir ki, Cenevre konvensiyaların hörmətlə yanaşılmasına, bu ikili standartlar mən nə demək istəyirəm, onu xırdalayaq. Yəni, bir ölkədə, tutaq ki, Ukraynada separatizmə mənfi baxılır və bütün dünya onu qınıyır. O biri sahədə, tutaq ki, Azərbaycanda buna biraz ayrı cür baxılır. Bax, bu ikili standartları arada götürmək lazımdır. Let me first clarify what I mean by this double standardization. Let's say, like in X country, or for example, like let's say in Ukraine, separatist regime is kind of accepted, but in Azerbaijan this is not accepted. And it's İkinci hissə sualınıza cavab. 44 gün ərzində bizim əskərlərimiz işğaldan torpaqları azad etdilər. Böyük bir sahədir, böyük bir territoriyadır. During the 44, this is the second direction of your question. During the 44 days of war, our soldiers were able to reclaim most of our territories that were under occupation. Bir dənə də belə bir hadisə olmadı ki, orada Cenevre konvensiyaları pozulsun, beynəlxalq hüquq pozulsun. Mənim yadımdadır ki, bizim hər bir əskərimizin əlində Beynəlxalq Xaç Komitəsinin hazırladığı bukletlar var idi, hər bir əskərimizdə ki, əsir olan insanlarla necə müraciət etmək lazımdır, vətəndaşlarla, yəni ki, sivil vətəndaşlarla necə münasibət bəsləmək lazımdır. Yəni, artıq bizim hər bir əskərimizdə bukletlər var idi və uzun illər biz bu proqramı bizim Müdafiə Nazirliyinə bir yerdə həyata keçirmişik və onun müsbət nəticəsini əldə etdik. And during this time, during the 44 days of war in Azerbaijan, there was no case that Geneva Conventions was ever violated by Azerbaijani side. And this was a result of our negotiations with the Ministry of Defense in Azerbaijan, because almost each of our soldiers, they had the booklets and the leaflets of ICRC about how to treat civilians, how to respect the Geneva Conventions, so how to treat the captured people, etc. Və beynəlxalq ekspertlər, beynəlxalq cəmiyyət tərəfindən bu müharibə ərzində bir dənə də bizim ünvanımıza mənfi bir şikayət gəlmədi. We also never received any kind of negative feedback or negative statement from the international community regarding this situation. Mən heç də demək istəmirəm ki, biz idealıq. Well, I'm not trying to say that we are ideal. Müharibədə müxtəlif vəziyyətlər olur, müxtəlif çətinliklər olur. Of course, you know, war has a lot of obstacles, a lot of situations happen. Orada emosiyalar, orada düşmənçilik, orada qeyri-insani hisslər insanı idarə edir. Emotions and anti-humanitarian feelings are all over the person during this time. Amma buna baxmayaraq biz əlimizdən gələni etdik ki, bütün Cenevre konvensiyaları yerinə yetirsin, beynəlxalq humanitar prinsiplər qorunsun və saxlanılsın və mənə gəlir ki, bu sayədə bizdə heç bir problem yoxdur. Despite all this, I do believe that we didn't have any problems regarding this. I mean, we were able to respect the Geneva Conventions.